Çap mediasının inkişafı və rəqəmsal transformasiyanın dəstəklənməsi ilə bağlı strateji plan hazırlanıb, plana uyğun təhlil və təkliflər hazırlanaraq aidiyyəti üzrə təqdim edilib. Daha bir qanun layihəsi isə media subyektlərinin vergidən azad olunması ilə bağlıdır. Bu qanun layihəsində nələri nəzərdə tutur? Baxaq. Media subyektləri 3 il müddətinə vergilərdən azad edilə bilər. Bununla bağlı qanun layihəsi hazırlanıb. Qanun layihəsinə əsasən media subyektləri öz fəaliyyətlərindən əldə etdikləri gəlirlərin, reklam gəlirlərinin, habelə onlara verilən müvafiq yardımların gəlir, mənfəət və sadələşdirilmiş vergisindən azad olunacaq. Medianın İnkişaf Agentliyinin icraçı direktoru Əhməd İsmailov, agentliyin 2022-ci ilin yekunlarına dair hesabat konferansında bu barədə məlumat verdi. Hazırda müvafiq instansiyalardan uzaqlaşdırılması başlamış. Yəni fikir təhsildə bizim bu İhtiyarət Nazirliyi ilə bir yer ola biləcək müzakirələrimiz istəyən fikirlər artıq dəstəklənibdir ölkə olaraq və layihə şəklində. Çünki yaxın gələcəkdə artıq bunun qəbulu ilə bağlı prosedurlara başlanacaqdır. Media reyestrində qeydiyyatdan keçən media strukturlarının sayı da açıqlandı. Ötən iki ay ərzində media reyestrində qeydiyyatdan keçmək üçün müraciət edən media strukturlarının sayı 200-dən çoxdur. Onlardan 150-si qeyd alınıb, jurnalistlərdən isə 180 nəfərin adı reyestrə salınıb. Proses davam edir. Əhməd İsmailov qeyd etdi ki, reyestrdən keçmək üçün media subyektlərinin kifayət qədər vaxtı var. Reyestrdən keçməyənlərə gəlincə... Hansı ki, media subyekti reyestr özü bəyan etmədi, gəlmək istəmədi. Bizim layihə proqramımızın aşkarlayanda, bizim nizamlarına bizə görə biz özümüz fərdi olaraq, media agentliyi olaraq onunla bağlı hansısa bir qərar qəbul edib, bir sanksiya tətbiq etmək hüququnuz olur. Biz onların monitoringini aşkar edəndə media haqqında qanun maddələri və qanun meclimizin haqlarının tələblərinə əsasən onlar haqqında məsələləri məhkəmə qarşısında qaldıracaq. Medianın inkişafı sahəsində görülən işlərdən danışan Əhməd İsmailov qeyd etdi ki, beynəlxalq əməkdaşlığın qurulması çərçivəsində ümumilikdə 14 görüş keçirilib, xarici və beynəlxalq təşkilatların nümayəndələrinin iştirakı ilə 4 tədbir təşkil edilib. Agentlik media ilə bağlı 11 beynəlxalq tədbirdə təmsil olunub. Zümrüd Tahir qızı Ələkbər Baxşıyev, ATV Xəbər.